Göygöldə 8000 abonentin bu qış elektrik sardan problemi olmayacaq. Yenidən qurulan 356 kilovatlıq yarımstansiya rayon mərkəzi ilə yanaşı Yeni Əli Bayramlı, Murovdağ, Topal Həsənli və Üçbulaq kəndlərinin əhalisini dayanıqlı enerji ilə təmin etməyə hesablanıb. Yarımstansiyanın iş qabiliyyəti artıq mütəxəssislər tərəfindən sınaqdan keçirilib və müsbət rəy alınıb. Noyabrın 15-nə kimi yenilənən qurğu istifadəyə verilməlidir. Qış mövsümündə aylıq 9 milyon kilovat saat elektrik enerjisi sərf olunan rayonun bəzi kəndlərində mavi yanacağın olmaması elektrik enerjisində olan tələbatı artırır. Bu nəzərə alınaraq 20 min abonentin olduğu Göygöldə 26 transformator, 400 dirək və 5000 metrdən artıq elektrik xətləri yenisi ilə əvəz olunub. Əlbət ki, əvvəlki avadanlıqlarda qış mövsümündə çox çətinliklərimiz olurdu. Açılması, vurulması, tutaq ki, xəttdə hansısa bir qısaqanma olursa, qısaqanma olduqda biz əziyyət çəkirdik. Açarın yenidən vurulması, düzəldilməsi bizə çətinliklər törədirdi. Hazırda həmin avadanlıqlar yenisi ilə əvəz olunub, xarici avadanlıqlarla təmin olunub. Gələcəkdə yəqin kişimizin hasanlaşması təmin olunacaq.